Dağıtər sizi hər birinizə uğurlar arzu edirəm. Demək, bu günkü mövz mövzumuz, bu gün sizə ə, materiklər üzrə seismik zonalar və platformalar haqqında danışacağam. Demək, ə, bu dairəyə aldığım hissə, Kordilier dağlarına çıxmaq şərti ilə, Şimali Amerikanın geridə qalmış bu, bu hissəsi platforma xalidir. Və bu hissə platformadır. Dairənin içərisinə gördüyünüz ərazi Bu hissə qalan ə, demək, Kordiller dağlarının olduğu hissə isə, Kordiller dağlarının olduğu bu hissə isə, demək geosinklinal, yəni fəal seismik zonalar adlanır. Bu hissədə litosfer tavalarının toquşması prosesi baş verir. Çoxlu vulkanlar püskürür, zəlzələlər olur, ə, fəal dağamələgəlmə prosesləri gedir. Ümumilikdə desək, Fəal seismik hadisələr baş verir. Bu əraziləri bu e, dalğalı, dalğalı şəkildə göstərdim bu ərazi. Demək, e, geosinklinal, fəal seismik zona və yer səthinin yer qabuğunun mütəhərrik hərəkdə, hərəkətdə olan cavan sahələri adlandırılırlar. Amma dairənin içərisində, qırmızı dairənin içərisində göstərdiyim isə bura e, platforma olan ərazidir. Yəni platformanın sözünün ən kökündə mahiyyətində düzənlik dayanır. Yəni yer qörəsinin e, litosfer tavalarının toqquşma sərhədlərindən uzaqda yerləşmiş, e, sabit, stabil, səthi çökmə sxurlarla əsasən örtülmüş və kristal bünövrəyə malik olan düzənlik ərazilər. Hansı ki, bu ərazilərdə fəal seismiklik, yer qabuğunun seismik prosesləri çox zəif gedir, bəzi yerlərdə isə ümumiyyətlə gedmir bəzi hallarda. Demək Platformanın özü də tam eyni cür deyil. Məsələn, bax bu laboratoriya tam yekünəsək deyil də. Laboratoriya yarmadasına fikir verin. Burada qəhvəyi rəng var. Qəhvəyi rənglə bilmək olur ki, bura platformanın qalmış hissəsidir. Demək, laboratoriya yarmadasının bu hissəsi, yuxarıda qalan hissəsi, bir az dəyiq çəkək, bax bu hissə Kanada qalxanı. Bax bu hissə isə Laurentiy yüksəliyi adlanır. Hər ikisi platformanın qalmış hissələri deyə filiz mənşəli faydalı qazıntılarla zəngindir. Filiz də deyərkən bildiyiniz kimi filiz maqmatik mənşəli faydalı qazıntılardır. Bütün metalların təbiətdə olan formasına filiz deyilir. Sonra keçirik şimalı Amerika platformasının enmiş hissələrinə. Demək, şimalı Amerika platformasında enmiş sahələrə uyğun gəlir. Burada bu hissədə yaşıl rəngdə gördüyünüz ucun saylı ovalıq Sonra bu hissədə yaşıl rəngdə gördüyünüz Meksika sahil ovalığı yenə yaşıl rəngdə. Enmiş sahəsi yaşıl rəngdə olacaq da. Bildiyiniz kimi fiziki xəritədə yaşıl rəng bir nisbətən çökək əraziləri göstərir. Bura olur Meksika sahil ovalığı. Demək, Meksika sahil ovalığı, Atlantik sahil ovalığı və Hudson sahil ovalığı. Birdə bu hissədə, demək, Missisippi ovalığı var, bax bu dairənin təxminən içərisində. Platformanın qalmış hissələrində, yəni bu ərazilərdə e, filizmənşəli faydalı qazıntılar, amma bu hissələrdə çökmüş hissələrində isə çökmə mənşəli faydalı qazıntılar üstünlüyü təşkil edir. Yanıba cənub Amerikada, Cənubi Amerikada bu ayırdığınız hissə yeri ayır. Bu ayırdığınız hissə, bax bu hissə. İnteriya əlaca mənbə hissə. bu pura Cənub Amerika platformasıdır. Boyaq dediyim kimi platformanın bu dairəni çəkinə platformanın qalmış hissələri də var, enmiş hissələri də var. Amma yanda qalan kordiler Ant dağlarının, Cənub Amerikada Ant dağlarının olduğu hissə, hansı ki burada işarə eləyirəm bu hal hazırdır, qırmızı rəngdə işarələdiyim ərazidir. Litotsvir tavalarının tektonik toquşma zonası, yəni yəni seismik zonudur və ya Yer kürəsinin fəal seismik zonaları, geosinklinal zonaları xəlif. Bu hissədə, bu qırmızı rəngdə hissədin rənglədiyim hissədə Nazka tavasının hərəkəti şərqədir, Cərba Amerikan hərəkəti, demək qərbə doğrudan çəkirəm biraz. Nəticədə burada bu hissədə toqquşurlar və burada fəal seismik zonalar əmələ gəlir. Yəni vulkanlar püskürür, zəlzələlər olur, qırıışıq dağlar əmələ gəlir, bu günkü gündə həmin dağlar hündürləşir. Yerkabonda tektonik seismik proseslər aktiv gedir qırmızı yerdə. Bura kordelir antisisteminin aiddir. Yaxud Saktokyan odluq dairəsinin tərkib hissəsinə daxildir bu qırmızı yer. Sonra keçirik platforma hissə, göy dairənin çərçivəsində olan ərazi platforma hissədir. Carba Amerika platformasının olduğu hissədir. Demək Carba Amerika platformasının olduğu hissədə bir dəqiqə Sanopameka platformasının olduğu hissədə platformanın qalmış hissələri və inmiş hissələri var. Bax bu hissə, görürsüz qəhvəyi rəngdə olan bu hissə Braziliya yaylasıdır. Braziliya yaylası Cənub-Amerika platformasının qalmış hissəsidir. Platformanın qalmış hissəsi olduğuna görə, filiz mənbəli faydalı qazıtlarla zəngindir. Əsasən də dəmir filizi, dəmir. Sonra bu hissə isə Vivana yar eləstar. Rənginə yenə də fikir verir. Rəngi əsas məsələ Əziz şərikdə. Əsas məsələ görürsüz çox vurğulayıram mən. Elə bundan əvvəlki hissələrdə demişdim, daha sonra desəm. Yəni bu hissədə əsas vacib məsələ sizin rəngə fikir verməyinizdir. Bu rənglə siz ə, ərazinin demək platformadan qalxmış hissəsi olduğunu hiss eləməlisiz sadəcə olaraq. Sonra keçək Demək, Cənubi Amerika platformasının enmiş hissələrinə bax. Burda yaşıl rəngdə gördüyünüz ərazi Orinoko vadilığı, böyük bir ərazini əhatə edir. Bura Amazon vadilığı, bu hissə Amazon vadilığı, Amazon vadilığı, bura. Sonra bir də aşağı hissədə Laplat vadilığı. Bir daha qeyd eləyirəm, platformanın qalxmış hissələri, platformanın qalxmış hissələri filizmənşəli faydalı qazıntılarla zəngindir bu ərazilər. Demək, Kiviana yaradasnə, səsəm Poxsit ehtiyatıdır, amma Braziliya arasında bütün filosofiy ehtiyatlarının hamısı var. Platformanın enmiş hissələri isə, demək, e, göstərdiyim ərazilər, Ornoqovalığı, Amazonovalığı və Laplatovalığı. Bu hissələr isə demək platformanın enmiş hissələridir. Bu hissələrdə çökmə mənşəli faydalı qazıdlar rastiyənlər. Bayaq qeyd elədiyim kimi bu hissələr platformaya heç bir aidiyyəti yoxdur. Bu ərazilər fəal seismik zonalardır. Afrika platforması üçün qalxmış hissələr say hesab olunur. Demə, Cənubi Afrika yaylası və Ahaqqar Tibesti Darfur, bir də bu hissədə Liberiya, ixtiari var, papurda Liberiya qalxanı var. Bax bu o hissələr Afrika platformasının qalxmış hissəsi, enmiş hissələri isə dinə, e, dinə emissiyaları isə katlara çökəylik bax bu hissədə yaşıl rəngdə görürsüz. Sonra çat çökəylik bu hissədə bir konqo çökəyli, bir də Cənubi Afrika yaylasının tərkibində yerləşən bax bu Kalahari çökəyli idi. Siz Kalahari çökəylinin rənginə bir fikir verin. Görürsüz ətraf ərazilərə nisbətən, ətraf ərazilərə nisbətən Qatlı ara çökəyinin çökəyinin içərisi bir az daha açıq rəngdədir. Açıq rəngdə olması onun çökəy ərazi olduğunu göstərir. Avstraliya dünyada yeganə materikdir ki, demək olar ki, tamamilə, tam bütünlüklə Avstraliya materiki bütünlüklə platformada yerləşir. İtəsvet havalarının həm nə toqquşma, nə də ki, aralaşma zonalarına uyğun gəlmir. Avstraliya platformasının qalmış hissələri qərbi Avstraliya yarısı bir də Barkli platousudur. Bu hissələr enmiş hissələr isə mərkəzi ovalıq, o bu hissə. Bir az daha dəqiq çəkin bu hissəni, biraz düz olmadı. Mərkəzi burada demə hə, bu hissədə bu hissədə mərkəzi ovalıq, Murray ovalığı bir də nollar burda düzənliyiydi. Bu hissələr Avstraliya platformasının demə qalxınmış hissələrdir. Təbiq olaraq bayaq dediyimiz kimi platformanın qalmış hissələrinə qalmış hissələrən Avstraliya platformasının qalmış hissələrində filizməyəşəli faydalı qazıntlar, inmiş hissələrində isə çökməməyəşəli faydalı qazıntlar yerləşir. Bir daha deyirəm, bu ərazilər Avstraliya platformasının qalmış hissəsi, Avstraliya platformasının bu, bu ərazilər qalmış hissəsi, amma i çöy rəngdə təsir elədim. Bu hissələr mərkəz ovalıq, murr ovalığı, bir də nollar burdur düzəmi isə Avstraliya platformasının ümmi hissələridir. Ümumiyyətlə Avstraliyada litasvir təvallar nə toquşmur. Yəni litasvir təvallarının sərhəz zonasından çox uzaqda yerləşən yeganə materik olur Avstraliya materiki. Ondan 10 qədim platformasının platformanın 5 dənəsi demə hər materikin adına bir platforma var. Şimal Amerika platforması, Cənub Amerika platforması, Antarktida platforması, Avstraliya platforması, bir də Afrika platforması. Amma təkcə ə, Avrasiya Avrasiya materikin özünün demək 5 dənə platforması var. Gəlin o platformaları qeyd edək. <coughs> demə bu hissə Fikir verdisə Mesopotamiya ovalığı ilə birlikdə Ərəbistan yarımadası Hindq qovallığı ilə birlikdə götürsək Hindistan yarımadası, sonra Sibir, Böyük Sibir, sonra Şərqi Avropa. Bir də Çin-Koreya platforması. Bu platformalar av, a, demək Avrasiya materikində var. Avrasiya materikində platformaların sayının çox olması bir Avrasiya materikinin böyük olması ilə əlaqəlidir. İkincisi Onun geoloji quruluşunun çox mürəkkəb olması, yəni relyefinin çox mürəkkəb olması ilə əlaqədar. Keçək bu platformalara. Ərəbistan platformasının qalmış hissəsi gördüyünüz kimi, bu qəhvəi rəngdə olan Ərəbistan yaylası, enmiş hissəsi isə, demək, enmiş hissəsi isə bu Mesopotamiya vadilığıdır. Bax, bu hissədə yaşıl rəngdə görünür. Sonra Hindistan platformasının qalmış hissəsi qalmış hissəsi Dekaniya alası rəng burada görürüz qəhvəyi rəngdə. Elmish hissəsi isə demək elmish hissəsi isə Hindqanq qovalığıdır. Gördüyünüz kimi yaşıl rəngdə. Sonra Şərqi Avropa platforması. Şərqi Av Avropa platforması bu mən göstərdiyindən biraz daha genişdir. Bax bu hissəni əhatə elir bütövlükdə. Bax bu hissəni. Bunun çərçivəsində bir sıra yüksəkliklər var məsələn şərqi avropa platformasında ə, demək şərqi avropa platformasında orta rus yüksəyliği var, Volqa boyu yüksəyliği var, Valday yüksəyliği var, hətta Stavropol yüksəyliği var. Belə-belə yüksəyliklər var. Bu yüksəyliklər şərqi avropa platformasının qalxmış hissəsini təşkil edir. Amma ön Qafqaz düzənliyi səbəb bu, bu hissədə yerləşir. Ön Qafqaz deyəndə şimalı Qafqaz nəzərdə tutulur. O isə demək ə, Avras ə, Şərq Avropa platformasının ənmiş hissəsini təşkil eləyir. Sonra gəldik Çinkariya platforması. Onun orta məktəb proqramında qalmış ənmişlərlə danışılmır. Bir də var Cavan platformalar. Cavan platformalar da haqqında danışacağam. Cavan platformalar 1 3 dənə dünyada Cavan platformaları biz orta məktəb proqramında öyrənirik. Biri Sibir platform, Qərbi Sibir platformasıdır. Turan platformasıdır. Bir də Ön Qafqaz. Boyaq demişdim mən Qafqaz, Ön Qafqaz qaf barədə. Sizə uğurlar arzu edirəm. İnanıram ki, ümid eləyirəm ki, video sizin daşlar üzə, işinizə yarayacaq. Sağ olun.